çok sağ ol əzizim. Avtadır məktəbi başqa məktəbdir. Doğrudan da böyük sənətkardır. Qiymətli sənə Allah sadıl məlində canın sağ eləsin. İsrafil on bir alqışlayaq da. Bir də avtadırımız var. Allah onu böyükdən əsdik eləməsin. Həmişə Azərbaycan mədəniyyətində, Azərbaycan sənətində, onun gözəl insanın adı həmişə başda olub. Başda olmalıdır. Avtandil müəllim, öpürəm səni. Zar müəllim, öpürəm səni. Bunlar Azərbaycana yenilik gətirənlərdir bunlar hamısı. İndi ola bilər cavansız. Siz həmin vaxtlar bəlkə xatırlaya bilərsiniz, xatırlaya bilməzsiniz. Cavan yox, yaşlılar xatırlaya bilər. Doğrudan da o vaxtı Avtandil daim görürsünüz də, yer göy də, az qala quşlar da Avtandilin barmağın göstərsinlər. Çox mübarək. O axırda elə, elə sən darıxma. Avtandil müəllim elə bir gəldi ortaya meydana, meydana çıxanda gərək meydana, hə, söz yerin tutur. Meydana çıxanda elə belə çıxmaq olmaz. Yox, meydana çıxanda gərək sən elə çıxasan ki, elə Avtandil olasan. Gərək Avtandil olasan. Bir dənə alqışlar xahiş eləyirəm Avtandil müəllim ki. Biz onun həmişə əlin də salmalıyıq, hörmətin də saxlamalıyıq. Çünki o bizi çox saxlayıb o. O bizə lay-lay deyib. O bizi, mən nə bilim, haralığa qaldırıb. Ondan sonra başda mənə oxumaq muğam idi. Köynə rənglərlə, təsniflərlə, bir də aşıq mahnıları idi də. Ondan başqa bir şey yox idi. Zahar müəllim, yadınızdadır da sizin. Elə həm yaşıdıq. O vaxtı Zahar müəllim də elə gəldi bir əlində, məsələn, kasa, yəni bunu da verə bilsin də, yesin. Amma yenilik də sağ əlində. Onu da onun yanında gətirdi, oldu Zahar müəllim. Birinci Zahar oldu, ondan cavanlardan deyirəm, ha. Çoxsu rəhmətə gedib, amma Zahar müəllim həqiqətən də yeniliki, bizim narodun içində bu, kultura, yenilik, mədəniyyət var, onu gətirirdi bu Zahur müəllim. Zahur müəllimə də bir alqışlar, öpürəm, Allah ona ömür versin, can sağlığı versin. Təmiz qəlbinə deyirəm özləmini. Qaldı bir dənə mən də bunların indi gedənlərin nişanəsiyəm. Allah mənə də bir can sağlığı versin ki, mən də görüm, məni görsünlər yox, mən görüm, mən görüm. Allah qoysa, verəcək də. Xəlq ilə hər zaman xoş ülfət olsun, əməlin aləmdə ad olub gedər. Sənə can deyənə sən də can desin, onun qəlbi səndən şad olub gedər. Mənəm mənəm deyib özünü öymə, nə könül sındırma, nə qəlbə dəymə. Dostlardan özünü kənara əymə, aradan məhəbbət silinib gedər. Namərd olub mərd igidi izləmə, olsun müşkül namərd yolun gözləmə. Qurban deyər ay bala, qəlbə dəyən söz demə, heyifdir əməyün zay olub gedər. Öpürəm sizi. Sağ olun, Allah sizə can sağlığı, qapılarınızda həmməşə tövb, müsat olsun. Bizim qardaşımız da başda olmaq şərti ilə, Akif qardaşımız. Akif qardaşın əvvəla ayağı yüngüldü. Valla and olsun Allah, düz 50 ildir tanıyıram mən bunu. Özü də keçəcəyi də böyüdü, səbir eləmirsən ilham bu da ola bilir. Başaq sən bu Allah-u Teala bunu sevib, buna o səbiri də bağışlayıb. Allah sənə də can sağlığı versin. Ay xidmət, qardaş. Sənin bu nəvün toyun çox belə mübarək deyirəm. Çox həddindən artıq, ürəklə, qəlblə. Sağ ol ki, yox, sağ ol ki, sən bizi yad eləyib, bizi dəvət eləmişsən. Allah sənə ömür versin, can sağlığı. Gördün, bana mən gəldim. Sən də gələrsən Allah qoysa, nəvəmin toyuna inşallah. Hə, yaşayacaq Allah qoysa, Avtandil başda olmaq şərti ilə. O gün olsun ki, nəvim böyük toyuna gələk Allah qoysa. Mən bunu arzu eləyirəm.
Var sənətçi, var sənətkar, var virtüoz. O virtüoz. Məsələ azal olun. Qaqınız doğrudan. Zəhəm əlim, eşq olsun sizə. Eşq olsun sizə. Allah sizin xalqımıza, elimizə, xalqımıza, millətimizə zamanınızı çox görməsin. Xidməti bir də gürültüyə alqışlayan ürəkdən Allah nəvəsi hikməti xoşmaq dələsin. O yüzden böyük toyuna sevinir. Toyumuz da davam edir. Bir kəlmə istəyəm, təbii ki, desən, onlarla mı? Bir neçə kəlmə. Baş üstə, axşamınız xeyir olsun. Mən də xidmət qardaşımı təbrik edirəm. O gün olsun, nəvəsinin böyük toyuna gələk inşallah. Buradan bütün sənətkarları da salam verirəm. Eşq olsun. Amin, sağ ol qardaşım sən. Zabit mənim, imkan daxilində, özün görürsən də.